Salam, hər vaxt xeyir, əziz kanal izləyiciləri. Xırdalan şəhərində 119 yolunda belə bir 4 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Gördüyünüz kimi evin həyətində trapı var. Ağ qara daşla döşənib. Yəni su krantı qoyulub. Kombi aparatını qoymaq üçün yeri var. Yəni zirzəmisi də ki, gördüyünüz kimi qupqorudur. 4 daş hündürlüyündə tikilib. Ev iki daşdır. Biz daxil olub evin içərisinə. Bura mətbəxidir. Kombi sistemi yerləri qoyulub. Döşəməsi laminatdır. Bura qonaq otağıdır. Birinci mərtəbədə bir mətbəx, bir otaq, bir də ki sanitar qovşağı. Bura sanitar qovşağıdır. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə yenə sanitar qovşağıdır. Bura uşaq otağıdır. Bura yataq otağıdır. Burada qonaq otağıdır. Bu qapıdan da balkona çıxırsınız. Yəni balkonu balaca buradır. Yəni dəmir balkon dəmir vurulacaq, şutka vurulacaq. Torpağın da evin də ixtisası verilir. Start qiyməti 90 min manatdır. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.